Burun çəpəri burun boşluğunu iki hissəyə ayıran orqandır. Sümük və qığırdaqdan ibarətdir. Burun çəpərinin əyrilikləri anadan gəlmə və sonradan travma nəticəsində qazanıla bilər. Burun çəpər əyriliyi, ümumi zəiflik, yaddaş zəifləməsi, baş ağrıları, eşitmə zəifləməsi, yuxu pozuntusu kimi əlamətlər verə bilər. Bu əlamətlər olduğu zaman pasientlər müraciət edir və endoskopik müayinə zamanı burun çəpəri əyriliyi diaqnozu qoyulur və buna əsasən də əməliyyat təyin olunur.